Bax, mama, sənə sual vermək istəyirəm. Bayaq biz danışdıq, dedik bu mövzuda və belə deyək də, o sevgi bölmək məsələsi. Mənim anamdan çox eşitdiyim söz olub həmişə ki, mən heç birinizi ayırmıram, hamınızı eyni istəyirəm. Amma mən boynuma alacağım ki, mən qısqancam, hədsiz dərəcədə qısqancam və bu qısqancılığım elə övladlar sırasında da bilinib, heç vaxt onu bildirməmişəm əsla. Çünki heç birində bir-birindən ayırmıram, baxmayaraq ki, indi məsələn birinə bir şey etmək istəyəndə o biri ürəyimdə qalır ki, buna etdim, ona etməliyəm. Məsafə vermədən, ara vermədən o birinə də nəsə etməliyəm. Yəni, onda ürəyim rahat olur ki, hər şey yerindədir, tarazdır. Anam da belə olub əslində. Allah ölənlərə, keçənlərə rəhmət etsin. Mən rəhmətli atamın əziyyəti haqqı çox böyük olub. Böyük ailəni saxlayıb, zəhmətkeş insan olub və həmişə də anamı o üstün tutub ailədə. Anam da onu üstün tutub ailədə. Yəni, mən bunu xüsusi vurgulamaq istəyirəm ki, o deyirləri ataya olan sevgi. O, bax, anadan gedir. Anaya olan sevgi də atadan gedir. Zatən uşaq, övlad anaya bağlı olur. Amma ataya bağlı olmaq ananın bir başqa tərbiyəsidir. Ananın bir başqa özəlliyidir. Çünki ana həyat yoldaşını sevərsə, ona hörmət eləyərsə, uşaqlar da ataya bağlı olur. Atanı çox sevir, ataya hörmət edir. Uşaq vaxtından sayılmır. Artıq həddi buluğa çatıb, özünü dərk edən başa düşən vaxtdan gedir söhbət. Bizi məktəbdən bir yerə aparacaqlarsa, məsələn, biz, anam da müəllimə idi, məktəbdə idi, hər şeyin xəbəri var idi. Amma bir valideyn kim gəlib deyirdi ki, yenə haqqımız idi, bunu deməliyik. Mama, biz məktəbdən filan yerə gedəcəyik. Deyirdi ki, gedin atanıza deyin, icazə versin sonra. Gəlirdi atamın yanına, atam zatən çox həlim, çox mülayim adam idi, deyirdi, baba, biz filan yerə getmək istəyirik, məktəbdən aparacaqlar. Atam deyirdi ki, anam məsləhət bilirsə, icazə verirsə, olar. Yəni, onlar bir-birinə yönləndirirdilər bu idarə etməni. Ona görə mamamdan bir balaca belə söz alım. Uşaqlara sevgi bölmək. Ondan danışdıq. Siz də xanım, bir qonaq kimi fikirlərinizi bölün. Valla, düzünü desək, mən həqiqətən də bütün valideynlərə də buradan elə səslənirəm. İstəyir bir evlad, istəyir üç evlad, istəyir beş evlad. Hamısına ananın, atanın sevgisi çatır. Əsas da odur ki, uşaqlar bir-birindən ayrı düşməmək üçün onların hər birinə diqqət yetirmək lazımdır. Hər birinə ayrı-ayrılıqda. Mən bax uşaqların hamısına, istəyir universitetdə oxuyan vaxtda, istəyir orta məktəbdə oxuyan vaxtda, özüm düzdür, müəllim olmuşam, görmüşam, amma evə də gələndə hamısı ilə tək-tək maraqlanmışam. Bugün sən neynədin, dərsə necə getdin, necə gəldin, məsələn, universitetdə oxuyanlara da nəyin çətinliyin var, bax belə. Amma bayaq bir söz dediniz ki, ilk uşağı çox istəyirlər. O düzdür, hamıda deyirlər ilk uşağı çox istəyirlər. O ilk uşağı bilirsiniz nəyə görə çox istəyirlər? Çünki o ana özündən sonra onu böyüdür ki, yəni bu ailəyə başçılıq kimi. O məndə olub, yaratmışam, hal-hazırda da uşaqlarım elədir. İnanın, mənə demədiklərini elə o bacılarına deyirlər, Elnurə, adı Elnurədir. Bunu belə eləyək. İndi biləcəyik sən kimi çox istəyir. Bir saniyədə. Bir bu nədir, neynəmisən sən? Sən neynəmisən? Ay, hoş gəldiniz. Səfa gəldirdiniz. Mənim də dilim dolaşdı. Sən mənim kövrətdir. Necəsiniz? Gəl bir baxım sizə görüm. Necə hazırlaşmışsınız? Hə, mama necə sürpriz idi. Bugün qızlar günü olduğu üçün. Allah saxlasın. İncə səhər kollektivi. Düşündü ki, Lütfiyə anaya belə bir sürpriz edək. Mən tərəddüd etdim. Bu arada istəyirəm mənə göstərəsiniz. Çünki buradan bizi izləyən yeznələrimə təşəkkür etmək istəyirəm. Çox sağ olun, mən bir sözümü iki etmədiyinizə görə, mənə icazə verdiyinizə görə, həmişə mənə çox böyük dəstəkdilər. Bizim ailə, maşallah, maşallah, Allah pis gözdən, nəzərdən qorusun, bir yumruq kimi birdir bu. Valideynlərimin
şücayet olub, valideynlerimin təməli olub. Ona görə ailəmizdə olan hər kəs də o bağı qorumağa çalışıb və bu bizim ailənin düzəni olub. Kimsə o düzəni poza bilməz. Allah Taala sevdiklərimizi, doğmalarımızı, əzizlərimizi bizə bağışlasın. Necəsiz? Elnurə xanım, başlayın danışmağa. Mənim ilk bacım göstərək, böyük bacım Elnurə. İkinci bacım Elnarə xanım. Və üçüncü mənəm, Müsarə xanım. Dördüncü Səidə xanımdır, beşinci də Xəyalə xanımdır. Elə istəyirəm ki, hər işimizdə birinci olduğu kimi burada da Elnurə xanım danışsın. Buyur, mikrofon bax orada. Amma bacım, ən çox oxşarlıq Səidə xanımdır. Məninlə, hə, Səidə iləndir. Mən də hamınızı salamlayıram. Əziz bacım, anam, kollektivinizi salamlayıram. Sizə öz təşəkkürümü bildirirəm. Çox sağ olun. Anama da can sağlığı, sağlamlıq arzulayıram. Bacıma da bugünkü gün münasibəti ilə də bütün qız evladlarını təbrik edirəm. Elnurənin özünün iki mənim özümün iki oğlu evladım var. İki oğlu var. Həmişə biz deyəndə deyir ki, elə bacımın indi qızları da mənim qızlarımdır. Hə, deyir ki, nə demək istəyirsiniz? Eybi yox, sizinkilər mənimdir. Deyirəm, əlbəttə bizdə ayrı seçkilik yoxdur. Allah qorusun. Allah hamının balasını, birini, beşini, oğlunu, qızını saxlasın. Və Ela, danışacaqsan. Elnarə aramızda ən zarafatçıl, ən çox deyib gülən, ən çox belə deyək də pozitiv əhval ruhu yaradandır. Bir problem olan ən utancaq. Hə, ən utancaq damı adam arasında. Və onun da iki övladı var, bir qızı, bir oğlu var. Bütün bacılarımız hamımız təhsillik, hamımız ali təhsillik və Elnarə Evdar xanımdır, işləmir. Övladları yüksək balla, qızı Azərbaycan Dövlət Universitetini bitirdi, oğlu Azərbaycan İqtisad Universitetini bitirdi. İndi yenidən magistr fakültəsini qazandı, magistr qazandı və maşallah, maşallah uşaqlar çox ağıllı, çox savadlı. Elnarə xanımın bir oğlu hansı universiteti? Memarlıq İnşaat Universitetinin tələbəsidir. Yüksək ballı universitetə qəbul oldu. İkinci oğlu məktəbdə oxuyur. 8-ci sinifdə. 8-ci sinifdə oxuyur. Və danışacaqsan, illa danış. Yoxsa keçim Səidəyə. Səidə hazırlıqlı gəlib. Hamını salamlayıram. Bütün kollektivinizə təşəkkürümü bildirirəm. Bütün analara can sağlığı. Bütün anaların timsalında da öz anama can sağlığı arzulayıram. Böyüklərimizin əllərindən öpürəm. Gözəl bacım, sənə verilişində uğurlar arzulayıram. Çox sağ ol. Allah can sağlığı versin. Belə, bu qədər. Çox sağ ol. Sağ ol. Və Səidədən danışım. Səidə də Evdar xanımdır, çox bacarıqlıdır. Mənim əvvəllər başqa bir layihəm olub, qadına görə layihəsi. Orada mənimlə mətbəx bölümündə Səidə də öz tortlarını, şirniyyatlarını göstərir. Biz yəni oxumadan, kurs keçmədən bunları bacarmışıq. Çünki o da, mən də o sayədə atama bənzəmişik. Atam memar olub və ona görə rəssamlıq təhsili almadan o çəkmə, düzətmə, hazırlama qabiliyyətimiz var. Səidənin də 3 övladı var. Bir oğlu, 2 qızı. Qızları məktəbdə oxuyur, oğlu isə universitetdə oxuyur. O hansı universitet idi? Necə? Hə, pedagoji universitetində oxuyur. Buyur, sən də bir salamla, tez vaxtımız azdır. Mən də öz növbəmdə hamınızı salamlayıram. Təşəkkür edirəm sizə də. Çox sağ olun. Verilişiniz uğurlu, ruzulu olsun, Allah sağlam can versin. İnşallah. Hər zaman diqqət önündə sevilib seçilən olasan həmşəki kimi. Amin, inşallah. Çox sağ ol. Və Xəyalədir, Xəyalim məndən, Səidədən sonra son beşik qızdır və Xəyalə də qonşu kanallardan birində çalışır, İTV televiziyasında efir mühəndisidir və onda bir qız evladı var. Sən də balaca tez salamla, vaxtım azdır. Mən də hər birinizi salamlayıram. Sən bu işləri bilirsən, vaxt az qalır, tez elə. Sənə verilişində uğurlar arzulayıram. Zaten sən həmişə yüksəkdə olmuşsan. Bütün qız evladlarının hamısını təbrik edirəm. İçində öz qızım, bacımın qızları olmaq şərti ilə. Anama isə xüsusi təşəkkürüm var. Dünən mən verilişin bir balaca hissəsini izlədim. Orada baxdım ki, o əl qabiliyyətindən söz gedirdi. Bütün evladlarından danışdı. Məni amma xüsusi vurğuladı. Yəni, Xəyalə indi hal-hazırda daha yaxşıdır belə. Ona görə də düşündüm ki, bunu evdən təşəkkür bildirmək az olar. Buradan anama dərin təşəkkürümü bildirirəm və bir övlad kimi, özdə kiçik övlad kimi hər an anamın qulluğunda hazıram.
Çok sağ olun. Çok sağ olun. Çok teşekkür ederim her birinize.